11'də axşamınız xeyir olsun, əziz dinləyicilər. Hafta eksperti dinləyirsiniz. Mənim adım Rauf Mirqulamovdur və bugünkü mövzumuz avtomobil mühərrik yağları və düzgün yağ seçimidir. Siz də bizə avtomobilinizin model və markasını, həmçinin ilini deyə bilərsiniz. Yürüşü də desəz yaxşı olar. Əvəzində biz sizə hansı yağ lazım olduğunu deyək. Bugünkü qonağımız isə mühərrik yağları üzrə mütəxəssis Rəşad Məmmədovdur. Rəşad usta, axşamınız xeyir olsun. Necəsiz? Hər vaxtı xeyir olsun, siz yaxşı olun. Biz də bütün dinləyicilərə salamlayıram. Dostlar, hansı nömrəyə yazmaq lazım olduğunu isə sizə xatırladım. WhatsApp nömrəniz 055-455-107-7. Bəli, bəli, bu bizim WhatsApp nömrəmiz idi. 055-455-1077 nömrəsinə buyurun yazın avtomobil mühərrik yağları ilə bağlı sualınızı. Düzgün yağ seçimi, hansı yağ sizin avtomobilin mühərriyinə gedirsə, həm də ki, sürətlər qutusu ilə də bağlı, sürətlər qutusuna gedən yağla bağlı müraciət edə bilərsiniz. Rəşad usta sizin suallarınızı cavablandıracaq. Rəşad usta, bir çoxlarını maraqlandıran bir məsələ var. Bilmirəm, bu sual dəfələrcə əslində bizim efirdə səs əslənib, amma yenidən belə bir müraciət var ki, deyir, dizel mühərriklərdə yağ azalma halı niyə benzinlə müqayisədə daha az olur? Çünki yenə keçən verilişlərə mən dedim, belə deyək də, dizel mühərriklərdə qızma az olur, benzin mühərriklərdə qızma çox olur. Yəni, buna görə bəli, bəli. Çox... klapan saniklər deyilən bir şeyim var. Klapan sanikləri istəyə tez quruyur da. Kipkəcləri. Bunlar tez quruyur. Yəni ona görə yəni bu benzin mühərriklərdə daha tez sıradan çıxır. Rəşad usta, Bakı şəhərində azdır kifayət qədər qazla işləyən avtomobillər. Əvvəl çox idi, indi biraz çox azalıb. İndi çox azalıb, amma yenə də gələnlər var. Azmaz görürsən ki, əsasən də Koreya bazarından daxil olurlar. Çünki alıcıların çoxusu da üstünlük verir zavod üstü istehsalı olan qaz sonradan quraşdırılmanı yox. Bunlarda da mühərriyin yağı dəyişməlidir də vaxtı təbii, vaxtında. Təbii. Onlarda nə qədərdir dizellə və ya benzinlə müqayisədə dəyişmə müddəti? Qazdan işləyən mühərrikdə yəni yağ biraz keyfiyyətini gecidirir. Qazla işləyən mühərrikdə yağ biraz ermiş keyfiyyətini gecidirir. Amma dizel, benzin mühərriklərdə biraz yəni müddəti var da, yəni uzağı belə deyək də 10 min yürüşdə keyfiyyətini itirir. Bəs yağla, daha doğrusu qazla işləyən, onlarda təxminən neçə müddətdən bir dəyişilməlidir? Elə, o da demək olar ki, 10 min. Yəni, çünki ya, belə deyək də, o yağda da istərsəm, çöküntü olur da, yəni, yağda da çöküntü olur. Yəni, ona görə həmişə də o maşınlar yağla, qazla işləmir axı. Yəni, müəyyən vaxtda da benzinlə işləyir. Bəli, bəli. Yəni, onlar həm benzinlə, həm qaz gəlir. Ona görə uzağı belə deyək də 10 min yürüş eləyəndən sonra dəyişmək olur onları. Və bir məsələ də var ki, bunlar da əsasən Toyota Priuslarla bağlıdır. Hansı ki, Toyota Priusların sayı çoxdur həddindən artıq Bakı şəhərində istifadədə olan. Bu Toyota Priuslarda deyirlər ki, yağ gec dəyişsə də olar. Bu düzgün yanaşmadır, yoxsa yox. Çünki deyir, hər zaman axı mühərrik işləmir. O, batareya deyilən bir şey, batareyadan da götürür. Ona görə yağı biraz gec dəyişsəm olar. Hətta bir nəfər tanıyıram, təxminən 10 min milə yaxın sürür, sonra dəyişir. Yox, o düzgün deyil, o düzgün deyil. Niyə? Çünki belə deyək də, Toyota Priusu yəni 10 min yürüşdə uzağı 1000 yürüş, yəni o tokla işləyər də, qalan 9 min yürüşü bu mənim mühərrikin yəni hesabına işləyir. Ona görə düzgün bir şey deyil də, yəni. Vaxtı-vaxtında da dəyişməlidir digər avtomobillər. Sürücülərin çoxusu ancaq yağı kilometrajdan hesablayır, amma tıxaca hesablayan yoxdur. Yəni, o özü də rol oynayır. Bəli, özü böyük rol oynayır. Yəni, o nə gedir? Yağdan gedir də. Adı belə deyək də, yəni ki, 10 min yürüş qoyulursa, yəni 10 min yürüş lazım deyil. Çünki bizdə yəni, benzin keyfiyyəti də o deyil, hələ ki. İnşallah gələcəyində yaxşı olar mənə gələr. Ondan sonra yəni, benzin keyfiyyəti, yəni onu qarşılasa 10 min yürüş eləmək olar. Amma beləncində 7 min yürüş ən qəşəngidirlər yəni. O da ki, Avropa yağına aiddir ya söhbət. Söhbət Avropa yağına. Keyfiyyətli premium yağlar əsasən. Bəli, bəli. 63-41 yazır ki, Ford Fusion 1.5 Amerika bazarı üçün istehsallı olunan yürüş 177 min kilometr. Hansı yağ məsləhət görürsünüz? Onların zavod tövsiyəsi 5.30-dur. Mərkin qışqasının üstündə yazılıb 5.30. Mərik qapağının üstündə 5.30 yazılıb. Yürüş vərqələmir.
yürüyüş vergiləmir. Aha. İstifadə edə bilərsiz. Növbəti sualı səsləndirim. Deməli Hyundai Accent 2014-cü il 1.6 mühərrik. O da Amerika bazarı üçün istehsal olunandı. Deyir mühərrik yağı nə qədər gedir? Tam dəqiq mənə lazımdır. Çünki 3.3 deyirlər, amma 5.30 tökmüşdüm. 5500 sürmüşəm. Dəhşət azalıb yağ mühərrikdə. Mühərrik də yağ yemir ki, deyim ondan azalıb. 6000-də dəyişmək lazımdır demişdilər. Yəni 6000-ə qədər ən aşağı minimal xəttə qədər azalmağı mümkündür mü? Zəhmət olmasa deyərdiniz. 3 litr 600 yağ tutumudur. 5.30-dur yağı. Onlar da 5.30-dur. Belə deyək də onun yürüyüşü 6000 deyəndə ki 3000 yürüyüş eləsin bəsdir də. Yəni 3000 yürüşdürsə bəs eləyər. 3000-dən sonra dəyişilməlidir. 3000 mildən sonra. Hə, 3000 mildən sonra. Onlar da mildir də onu. O da elə təxminən gəlir 5-6000. 3500 mildən bir dəyişsin 5.30-la. Posta belə deyək də yəni keyfiyyəti yaxdır üstündə. Əsas məsələ keyfiyyətdir. Yağ çox böyük rol oynayır. Həm mühərriyin öz vəziyyətinə, həm sakit mühərriyin sakit işləməyinə premium yağ böyük rol oynayır. Bəli. Sonra bilirsiniz necədir? Yəni ki, yaxşı yağ tökmürlər, keyfiyyətsiz yağ tökürlər. Sonra deyirlər ki, 1 manat, 2 manat, 5 manat ucuna gedirlər. Sonra deyirlər ki, mühərriş yağ yiyin. Mühərriş yağ yiyinmişsin, yox. Yəni mühərriki qızdırmamışsan, mühərrikdə bir problem yaratmamışsan, mühərrik üçün yəni o niyə yağ yeməlidir ki? Bəs yağı düzgün seçim eləmək, düzgün yağ tökmək. Bəs nasaz mühərrik daha sonra düzgün yağ, premium yağdan istifadə edirsənsə, müəyyən o həmin o kipgəcələrdə olan boşluqları düzəldə bilər, doldura bilər, o artıq yoxdur. Xeyr, yağ orada heç bir rol oynamır, yəni o kipgəci geçsin, nəsə bir orada təmir eləsin, elə bir rolu yoxdur yağın. Sadəcə biraz elə bir deyək ki, 1000 kilometrə 300 qram azalırsa, azalaca 150 qram. Ha. Yəni azalma sayı azalır. Azalma sayı azalır. Ha, belə deyək də. 15-16 yazır Chevrolet Cruze 2014 LT, LT RS-dir. Mühərrik yağı nə məsləhət görürsüz? Texsos 1-lə 5.30-a. Lexus 1, 5'in 30'a. 51.04 yazır. 2009 Hyundai Grandeur 2.7 mühərrik gücü 317.553 kilometr yürüşü var. Neyi məsləhət görürsünüz? 5.40'dan dəyişsin. 5.40'dan dəyişməlidir. 03.12 Mercedes GLS 3.5 mühərrik 2004-cü il hansı yağı məsləhət görərdiniz? Neçə motor? 3.5 mühərrik. 3.5 2004 GLS. 5.40. O da 5.40'dan bəli. 25.69 Hyundai Accent 2013 yürüyüş 220.000. Maşının kitabında Ilsaq GF4 təklif olunur. 5.40 bu göstərici hansı yağlarda var? Çox yağlarda var. Avropa yağının çoxsunda var. Deqal hazırda. 5.40 ilə davam etsin. Bəli, 5.40 ilə dəyişsin. 5.40 ilə davam etsin. 55.44 Volkswagen Touareg 2007 3.6 mühərrik hansı yağ tökülməlidir? 505 kodu ilə. 7 litr, 6 litr 700-də yağ tutulmadı. 505 kodla. Bunlarda kod gedir. Bəli. Göstərici elə olur. Deməli 5.30. 5.30. Sanata 2019 2 turbo hansı mühərrik yağı məsləhət görürsüz? 2 turbo. 2019 2 turbo. Böyük güman ki Amerika olar. Onların mühərrikin üstündə yazılı qışqan üstündə 5.20. 5.20 ilə də davam eləsin dəyişsin. 5.20 ilə də davam edər bilər. Onlar benzin də premiumdur. Aha. Bəli, ondan çünki çox həssasdır onların motorları. Və onlarda həm də çox az olmalıdır da mühərrik yağın dəyişilmə müddəti. 3000 mil. 5000 kilometrdən 3000 mil filtrdəki original olmalıdır. Filtr onlarda böyük rol oynayır. Yağ filtri. Bəli. Ha. Biz belə bir ümumiyyətlə Hyundai-də demirəm, belə deyək də filtr bizdə yaralı bir yerdir. Yəni ki yaralı bir mövzudur. Yəni belə deyək də filtr bəla bir dənə söz dedinizə siz dediniz ki məsələn 10.000 yürüş. 10.000 yürüşü tamamlayan filtr də lazımdır. İndi belə deyək də biz o boşu tərifləmirik. Boşu bütün dünya tanıyır. Boş belə deyək də 10.000 bütün filtrlər boşun keyfiyyətində deyil axı o 10.000 kilometr gedəsən yağı sürəsən orada 10.000 kilometrdə söhbət kağız filtrdən gedir. Orada parçalanmasın. Yəni kağız filtrdən çox adam bilmir ki, kağız filtrdən motor dağılır. Mühərrik yanı sıradan çıxır. Çünki 10.000 yürüşdə o filtrin o kağızı, belə deyək də kardonu keyfiyyətsiz olur. Həmin o keyfiyyətsiz kardon gedir motora. O motora getdikdə başlayır motorda problem yaratmağa. 1 2 3 məsələn hər dəfə olur ki, yaddan çıxır 12.000 sürür, 13.000 sürür. Yağında keyfiyyət olmur. Hamı da durub belə deyək də mən yenə deyirəm, mən
bura çıxmamışam. Bizə ehtiyac da deyil ki, biz totalı burada tərif edək. Yox, amma mən 14 ildə 15 ildə mən total satıram. Yəni totalın keyfiyyəti elə bir şeydir ki, vallahi billahi inanın ki, yağın vaxtından keçib onu total satanlar bilir. Yəni yağın vaxtından keçir 10 min olur, 12 min. Mən onu demirəm, yəni sürücü geçsin 12 min sürsün. Yox, sadəcə yaddan çıxır 10 min olur, 12 min. Biz endoskop edirik həmin məhriki. Endoskop edirik. Məhrikin içi tərtəmiz olur. Daha belə deyək də 70 min, 80 min, 160 min, 170 min məhrik həmin yağla işləyir. Yəni total quartistan söhbət gedir. Yəni həmin yağla işləyir. İnansın ki biz o endoskop edirik motorun içi bax saçlıdara. Tərtəmiz. Bunu Allah da şahiddir. Bunu yəni yaxşı sənətkar ustalar da bunu bilirlər ki, yəni bu total quartista yəni ki keyfiyyətlə nədir? Belə deyək də bu günləri mən yağa deyirəm 10 min kilometraj verim, amma filtri keyfiyyətsiz filtri bağlıydı. O düzgün mövqə deyil. Yağ filtri bəli, önəmli bir şeydir. Önəmli bir şeydir. Yenə də qayıdıram bayaq ki o Hyundai-ya söhbətinə. O Amerikankalardır. Onlarda dəmir filtridir. Onlarda filtrin klapanı vardı. Dəmir filtrlərdə. Klapansız filtrlərdə qoyanda problem olur. Klapanlı filtrlər orijinallarda klapanlı filtr olur. Orijinal filtrindən qoysunlar, məsələn belə dəyişsinlər həmin məhsulun yağını. Bir də ki onun 5.20 tələbi 5.20-dir. 5.20 bir də benzinli premiumdur. O motorlarda yəni problem olmur. Amma o tələbləri heç kim qarşılamır. Bəli, bəli. Sonra da deyirlər ki, mühərrik sıradan çıxdı. Niyə biz qarşılamırlar? Niyə görə belə deyirdi? Nədir? Səbəb yenə deyirəm, o maşın sürən maddiyyatdan yəni ki, belə deyək də, semizliyə eləmir. Söhbət yox, posta sadəcə onun ustasının belə deyək də, ustası onu demir, ya ustasının indi belə deyək də, indi ya anlayışı yoxdur bu işdən. O belə bir şeylərdir. Seçimin yanı ki, yəni özü ümumiyyətlə sürücü özü də maariflənməlidir belə bir şey bilməlidir ki, yəni maraqlanmalıdır. Bizdə bir dənə bir şey var ki, məsəl sürücülər gəlir maraqlanmır. Hə yağ tökdün, hə nə tökdün 5.30. Əşin nə 5.30, yəni ki söhbət 5.30-dan 5.40. Bax gör mən buna nə tökdüm. Maraqlanan yoxdur. Yəni biz düzdür məsələn işimizi görürük qanunu. Amma qanunsuz işi görən də var. Bəli, bu sürücünün bunu belə bir şeydən maraqlanmamağına görə ustalar da suyun istifadə edir. Yəni da narahatsız ustadan söhbət gedir. Belə deyək də bu günləri 3 ay, 5 ay ərin nasar tutmağa öyrədir, gəlir. Mən getdim yağ dəyişmə. Yəni işte. Amma yağ dəyişmə fikirləşmirlər ki, bunlar ki, yağ dəyişmə o deməkdir ki, bir dənə profkanı altdan açdım, bağladım, üstdən yağı tökdüm. Bunlar 10 min, 15 min manatın yəni məsuliyyətini hiss eləmirlər. Aha, belə bir şeylər. Və Rəşad usta, bir məsələyə siz toxundunuz. Məsələn, 10 min qoyulub, tutaq ki, gedir 12 min yaddan çıxır, sürücün yaddan çıxır 12 min, 13 min sürür. Bunun hər hansısa bir ziyanı ola bilər. Söhbət əgər məsələn, digər də yağlar var ki, hansılar ki, premium keyfiyyətli yağlardır. Olur da indi insandır. Süzür deyir ki, 7 minə, 8 minə dəyişərəm, yaddan çıxır olur, hansısa bir işi çıxır. 10 min, 12 min sürür. Bunun mühərriyə birbaşa ziyanı nədir? Vaxtın çox keçməyinin. Yenə deyirəm, baxır yenə də yağın keyfiyyətinə bu bir. İkincisi də ki, o əgər 10 min, 12 min yağın vaxtından keçibsə, o ustaya dediyi də usta birinci növbədə motoru yumalıdır. Aha. Birinci növbədə motoru yumalıdır, sonradan yenidən təzə yağ tökülməlidir. Aha. Yəni yoxsa ki, belə deyək də 10 min, 12 min sürüb mən yağı çoxcanı dəyişdim, mühərrik yolmadı, o cür düzgün işdir. Çünki naqar naqarın üstünə oturur. Bəli, bəli. Çox adam da yumağa hələ belə baxırdı naqarısı. Çox adam da o belə deyək də bizim o belə lavrın dərmanının deyir ki, hə sərarkadır. Ay qardaş, sərarka nədir? Sərarka söhbət deyil axı. Yəni deyir ki, belə deyək də bunun tərkibi budur, budur. Yox, biz bunların keyfiyyətini görmüşük. Bəli. Söhbət odur. Dostlar, mövzunu davam etdirəcək. Mən isə bildirim ki, artıq sıra müsabiqədədir. Bir sizə sual səsləndirdik və ən birinci düzgün cavabı bizim WhatsApp nömrəmizə yazan dinləyicimiz müsabiqənin sponsoru Wins qatqılarından hədiyyə qazanır. Oktan və setan dəyərlərinin artırılması, injektorun, turbo sistemin, radiatorun, kondisioner sistemin təmizlənməsi, yanacaq sərfiyyatının azaldılması və səyahətdən alınan zövq Wins bütün bunları avtomobiliniz üçün təmin edir. Qatqını mütəxəssisindən soruşun. Müsabiqə vaxtı. 055-455-1077 WhatsApp nömrəsinə ilk düzgün cavabı yazan şəxs hədiyyə qazanacaq. Müsabiqənin sualı isə belədir ki, İnzibati Xətalar Məcəlləsinin 327.1-ci maddəsinə əsasən nəqliyyat vasitələrindən bayıra hər hansı əşyanın atılmasına görə neçə manat məbləğdə cərimə nəzərdə tutulub. İlk düzgün cavabı yazan şəxs bir daha təkrar edim ki, hədiyyə qazanacaq. Avto Ekspert Və
suallar gəlməkdədir. Mövzumuzu soruşursunuzsa xatırladım ki, avtomobil mühərrik yağlarından və düzgün yağ seçimindən biz bugün danışırıq. Qonağımız da, qonağımız isə mühərrik yağları üzrə mütəxəssis Rəşad Məmmədovdur. Rəşad ustaya suallarınızı siz də ünvanlaya bilərsiniz. Bir sual var, onu da mən səsləndirim. Deməli, yazıb ki, C180 97-ci il M111 mühərrik, yürüş 333 min. Bunun üçün hansı mühərrik yağını məsləhət görürsünüz? 530. 530 da. Yürüşü çoxdur, illik öynədir, amma yenə də 530 ola bilər, istifadə edə bilər. İstifadə edə bilər. Əgər mühərrik yanındırım, tam qaydasında da yağ azalması yoxdursa, varsa 540. Rəşad usta, biz az öncə elə siz daha doğrusu naşı ustalardan danışdınız. Bəs mənim bir köhnə avtomobilim vardı bir neçə il öncə. O ustanın yanına gedəndə heç baxmadı, eləmədi mühərriyi. Heç nəyə baxmadı, sadəcə etdi 10-40. O niyə elə olur? Çünki 10-40-ı görüb, 10-40-dan bilir. Bildiyi orada. O bir kino var, o... Dür, o Eyzəbər, bədi Eyzəbər tə. Yəni, onu bildiyi olacaqdır. Aha. Və növbəti sualı səsləndirim. Sual belədir ki, Volkswagen Touareg 2007-ci il 3-6 mühərrik hansı yağ tökülməlidir? Bunu oxuduq deyirsən. Bəli, oxuduq. Səsləndirdiyi, bəli. 1188 yazır, Ravon R4 hansı yağ gedir? Belə deyək, 540 nəşləsələ daha yaxşı var Ravonun. Aha, 540-la davam etsə olar. Növbəti dinləyicimiz yazır, daimi dinləyicimiz 1094. Deməli, ustalar yağı dəyişib, yazırlar 5000-6000 yürüş et, gəl dəyişək. Bəzi servislər var, deyirlər, yağ saatlı olur. Məsələn, 300-400 saat avtomobil işlək vəziyyətdə, yəni xodda olanda yağın keyfiyyəti azalır. Bu saata görə dəyişsə, gərək 20-25 gündən bir dəyişək yağı. Tıxaclarda bu deyilən saatı başa vururuq. Bu nə qədər doğrudur? Yo, ağır texnikaya aiddir. O belə maşında sürülən maşınlara yox, ağır texnika var, yerində işləyir. Traktorlar var, yerində işləyir. Sepli traktor hansı ki, gedir, dayanır. Belə deyək də, onun gördüyü iş ancaq yerindədir. O onlara aiddir. Minik avtomobillərinə aid deyil. Saat müddəti. Xeyr, posa sadəcə biz yox, xeyr, saat müddəti lazım deyil. Posa sadəcə bizdə nədir? Posa 10 min yürüş sürmək bizim Azərbaycanda bir dəqiqə düzgündür. Niyə? Çünki bayaqlarımın xırda anlaması. Bəli, bir saat 20 dəqiqə gəlmişəm. O da mühərrik. Bəli, bəli, yağdan gedir, yağın keyfiyyəti gedir. Yəni siz onu necə 10 min sürə bilərsiniz? Aha. Turaq sığırsınızsə, daima, ha? Paşa, o sürü, o. Yəni, bir sözlə, şəhər içi 10 min düzgün deyil. Düzgün deyil. Düzgün deyil. Nə qədər düzgün? 7 min. 7 min uzaq. Belə deyil, Avropa malına 7 min. Avropa malına 7 min. Yürüş, Amerika malına? 7 min, 8 min, yenə də deyirəm. Məsələn, Rus yağlarına, Rus istehsalı olan yağlara, onları 4 min, 5 min. Söhbət yağdan gedir. Bəli, 4 min, 5 min sürmək olar. Yəni, yağın keyfiyyətindən, Rus yağında Avropa yağın keyfiyyəti olmur axı, belə deyil. 4 min, 5 min yürüş eləmək olur. Amma Avropa malında belə deyək də, bizim tıxacla uzağı 6-7 min. 6-7 min sürüb bir dəyişilsin. Bəli. 23-13 yazır, Opel Zafira 2006-cı il 240 min gedib, mühərrik yığılıb, 5-30 tökdüm, yağ azalır. Siz hansı yağı məsləhət bilərdiniz? Baxır, mühərrikdə hansı işlər gördüm, onu o belə deyək də, motorist deməli idi ki, hansı yağı. O motorist bilirdi, onun hansı işləri görüb orada qoyu savat edib, yoxsa klapan sanikini dəyişib, yoxsa nə bilim, hər hansı bir iş bəlkə stakantikləri dəyişim, bilmirəm, orada matari sözü deməlidir, işini görəndən sonra tövsiyə eləməlidir ki, buna bundan sonra 5-40 tök ya 5-30 tök. O da yaxın bilməyib, təlansıdır, məsələt görsün. Ya deməyib, ya nə bilim, nəsənə qarır edib. Və növbəti sualları səsləndirək, deməli, Hyundai Elantra 2010-cu il köhnə kuza, köhnə gövdə, yürüş 400 min kilometrdir, sürətlər qutusu üçün hansı yağdan istifadə etməliyəm? Əsas keyfiyyətli və orijinal olmalıdır, qeyd edim ki, pillə R arxaya ötürücüyə atanda sürətlər qutusu atır, soyuq vaxtı lap az bilinir, amma qızandan sonra əməlli hiss olunur. Hətta sürət artdıqca dəyişəndə D-də də hiss olunur. O SP3 ilə dəyişə bilər, onun yağ tutumu 8 litrdir, bir də onlarda filtr var, filtr də dəyişilməlidir. Aha. Filtr dəyişiləndən sonra o sürətlər qutusunun filtri dəyişilməlidir. Bəli, bəli. Növbəti sual 1141-dən 41 nömrəsindən gəlir. Nissan Maxima 3 AT 2006-cı il qaz quraşdırılıb. Deməli, hər səhər soyuqda mühərriyə işə düşür və sönür. Xodlanır, yəni sönür. 7-8 dəfəyə xodlanır, amma qaza keçən kimi yaxşı işləyir. Benzonasos dəyişmişəm. Sveçalar dəyişilməlidir, benzonasosdur, sveçadır bunlar. Hamısı dəyişilməlidir də bir-bir. Bəli, bunlar hamısı olunmalıdır. Aha.
Və növbəti maraqlı bir sual gəlib, onu da səsləndirim. Deyir, bu yağ məsələsi deyəsən bircə bizim ölkədə çox qarışıq məsələdir, ya mənə elə gəlir. Deməli, Elantra 2015-ci il Amerika istehsalı 5-20 tökmüşəm. Sözün düzü işləməyi səssizdir, hər şey qaydasındadır. Amma radioda bəzən danışırlar ki, 5-30 tök, biri deyir 5-20. Maşın qapağının üstündə amma 5-20 yazılıb. Mən yəmişə onun, yəni, belə deyək də, demişəm ki, yəni 5-20 isə qırışqanın üstündə 5-20 də dökülməlidir. Mən sualım, zavod tövsiyəsi odursa, odur. Zavod tövsiyəsi bəs nə zaman dəyişilə bilər? Nə olmalıdır ki, dəyişilsin? O 5-20 ilə də işlənən maşında, əgər qızdırmırsan maşını, maşını normal baxırsan, normal qulluq edirsənsə, onun 1 milyon qarantisi var. Biz amma imkan vermir o 1 milyon qaranti getsin. Biz onu bilərəkdən bağlı. Bilərəkdən 300 minə uzaq onun başın qoyuruq yerə. Belə deyək də, doğru dilində. O da birbaşa yağla da problem. Bəli. Yağ və eyni zamanda yağ. Yəni deyirəm, yağı çox adam belə bilsən dedi, Avropada niyə bu olmur belə? Yəni bizdədir. Çünki Avropada, anası Avropadan gələn maşını mən motorxanasından birka çıxarmışam, birkaya baxmışam, birkada birbaşa dop sıxına kimi düzgün yağ dökülüb. Gəlir maşın bura, mühərrikdə 1 qramı azalma yox, bir şey yox. Bizdə ocaq, bir sənə dedi, ocaq nə gəldi, tökürük, benzinə, dizel, dizelə, benzin. Rəşad üstə, eyni zamanda biz bir neçə dəfə bunu da müzakirə eləmişik. Hyundai-ların 2-4 mühərrikləri var da, tanınmış mühərrikdir, benzin mühərrikləri. Bunların özündə də yağ nasosunda problem olur. Və bu da nəticədə gətirir, mühərriyi sıradan çıxarır. Yağ nasosunda onların problem deyəndə ki, yağ, o mühərriklər sıradan çıxanın çoxdur da, yəni, belə deyək. Amma mən müştəri var ki, 400 min, 450 min sürüb. Amma aqsaqqal adamdır da. Aqsaqqal, 2-4 mühərrik. Bəli, aqsaqqaldır. Yəni, mühərrik nə vurub, nə bir şey. Amma alınan gündən, belə deyək də, biz biraz el adamları belə demokol deyirik. Amma alınan gündən ustam, belə deyək də, dirəşir ustayla 5-30 düzgün. Mən maşın tanıyam, maşın müştəri var ki, 470 min gedib, 5-30 ilə işləyib əvvəl gündən. Aqsaqqal kişi də hələ mühərrik nə vurub, nə bir şey, mühərrik saat kimdə işləyir. Yəni, nədirsə zavod tələbi ondan qırağa keçmir. 6-7 mindən bir də gəlir, yağı dəyişir, mühərrik necə tərtəmiz. Mühərrik qulluq eləndən sonra niyə vursun axı? Bəs, obrlar niyə onda vurur? Obrlar yenə deyiləm, o, belə deyək də... Yəni, cəmatda artıq elə arasında necə deyərlər, belə bir fikir formalaşıb ki, olmamaq. 2-4 mühərrikdirsə, əsasən də Hyundai firmasının 2-4 mühərriyidirsə, yox, qoxurlar, qaçırlar. Deyirlər ki, hə, bu indi yoxdursa, deməli, nə vaxtsa vura bilər. Yox, elə bir şey, elə bir söhbət yoxdur, ümumiyyətlə. O, zavod onu elə düzəldir ki, o vurmaq. Yəni, bu zavod defekti deyil. Xeyr, xeyr, zavod defektidirsə, ikinci nasosu qoyandan sonra ondan da vursun da. Məsəl üçün, belə deyək də, ikinci nasosu qoyandan sonra bu ayılır. 3-4 minin şey, rəsqod edir, baxı. Ucu yağı 7 mindən bir deyişir, ucu usta gedir matarisinin yanına, mataris deyişəndən sonra deyir, bax, 5-30-dur, tələbi bıdı, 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 bunu deyiş. Ucu görsən, ikinci də vurmur. Həmçinin də o birinci naşılıqdan. Orijinal ehtiyac hissələrindən istifadə etməlidir, əsasən bu yağ filtrindən. Bəli, yağ filtrindən, yağından. Yağın özü böyük önəmli bir şeydir, amma biz bunun bizim fərqinə var mı, şey eləmirik, yəni fərq eləməz. Ən çox da yenə deyirəm, gedirlər bazardan, nə gəldi, alırlar, gətirirlər. Həqiqətən də, çünki bazarda o qədər yağ var ki, adı bilinən, bilinməyən, sayısı hesabı. Bazarda yağı satır, yağı satır. Sual vermir ki, bunun benzin sınarsan, dizel sınarsan. Bunu sual vermir. Onlar da müxtəlif olur. Bəli, sual verməlidir də, yəni yağı satan sual verməlidir ki, qardaş, sən bunu nə maşında tökəcəksən, benzinə tökəcəksən, yoxsa dizelə tökəcəksən, darvazaya petlələrinə tökəcək, buracaqsan, sığırıldamasın. Yəni, belə deyək də, bu sualı verən yoxdur. Elə, hə, yağ istəyirsən, 5-30, hə, gəlir 5-30. Gətirir, tacı, biz elə olur ki, dala qaytarır, deyir, qardaş, bu, bunun yağı deyil. Yəni, söhbət bəs, olur. Rəşad usta, elə yağlar var ki, onun üstündə yazılır, həm dizel üçün, həm benzin üçün. Bəli. Bəs, bəli. O, onların fərqi var digərlərindən. Yəni, var sırf benzin üçün, var sırf dizel üçün, var həm benzinə, həm dizelə gedən. Universal yağlar da var, bəli. Avropa yağlarında universal yağ da var, benzin üçün, dizel üçün. Amma dizel üçün ayrıdır, benzin üçün ayrıdır, çoxsa dizel üçün. İndi bir dəqiqə dizel üçün ayrıdır, benzin üçün ayrıdır. Hə, yəni, seçim edərkən sırf dizel üçün və ya sırf benzin üçün götürmək lazımdır. Bütün beğenirəm, Avropa, Alman yağıdır, belə deyək də, bütün Avropa yağlarında, yəni Amerika istehsalı olan yağlarda, yəni hamısında, yəni bunlar hamısı Topskidən bir-bir qeyd edir. Yəni, Polşadan gələn yağ, Belgiyadan gələn yağ, yağ. Bunlar Avropadan ümumiyyətlə gələn yağların hamısı, Fransadan hamısı. Yəni, bunlar hamısı bir-bir dopsklarına qeyd edirlər.
Sadəcə o, yəni belə deyək də, Dovski anlamaq lazımdır. Yəni edəm, bazarda yoxdur elə bir şey ki, yəni nə istəyirsən, 10-40 xəncəl 10-40. Soruşan yoxdur orada, bunu dizelə tökürsən, benzinə tökürsən, fərq yoxdur orada. Eyni dediyiniz o Dovski dediyimiz təsnifatlar, həm də sürətlər qutusuna aiddir, sürətlər qutusu yağına aiddir. Bəli, bəli, bəli. Sürətlər qutusu yağı da təsnifatına uyğun olaraq alınmalıdır. Əks təqdirdə sürətlər qutusuna da ziyanı var da. Bəli, əlbəttə ki. Ümumiyyətlə sürətlər qutusu elədir ki, yağı düzgün tökmədiyin axırıncı illər gəlir, 2022-2021. Maşın şey, ötürücü qutu yerində göstərir. Yanında otlayan kimi re verəndə göstərir ki, orada ki, problem var. Ümumiyyətlə onu sürə bilmirsən. İndiki gələn axırıncı son model avtomobillərdə belə deyək, sürətlər qutusu o qədər belə deyək, həssasdır ki, onun yağını düzgün tökməyəndə o yerində onu sürməyə ehtiyac yoxdur. Elə yerində bildirir onu. Rəşad usta suallar gəlir. 0606 yazıb Dave Lanos 2010-cu il yürüş 130 min. Yağ tökürəm 6000 kilometraj verir və 4000-də azalma olur. Kilometr Lanos. Kilometr. Çox da yadır. Bəli, bəli. Çoxdur. Ocaq belə deyək də. Ocaq kolçovat olmalıdır. Çünki o yürüş də azdır. Kilometr də çoxdur. Mərik əsaslı təmir olunur. Bəli, bəli, amma belə deyək də, bir dənə o tökdüyü yağını bilmirəm də nədirsə, indi bir dənə başqa bir yağla dəyişsin. Amma düzgün seçilməlisin, başqa bir yağla dəyişsin, bir dənə baxsın, görsün həmin yağda da azalma olacaq. Həmin yağda da azalma olsun, gördüm, mən problemi, mərik problemi. Mərik problemdir. Bəli. Azalma olmasa, amma eyni həmin yağdan da davam edə bilər. Və yaxud da azalma az olsa. Az olsa. Aha. 92-62 Y220 Mercedes V124-95 il 10-40 yağ əlavə edirəm 227 min kilometr neçə min kilometrdən bir dəyişim yağı? 5000 kilometrdən bir. 5000 kilometrdən bir. Bəli. Çünki mühərik də köhnə mühərikdir. 5000 kilometrdən bir dəyişə daha yaxşı olar da. Həmin mühərik daha təmiz qalar. Mühərik təmiz qalar. Yenə dediyim kimi bizdə tıxacla olan belə deyək də problemlərə görə. Bu tıxacla olan problemlər bütün avtomobillərə aiddir. Bəli, bəli, bəli. Yeni köhnə fərq eləmir, fərq eləmir. Ona görə ən gözəl yürüş 5000-dir. 5000 kilometrdir. Yəni niyə? Çünki həm mühərik təmiz qalır. Çünki mühərikin ömrü uzanır. Mühərikin təmiz qalması üçün profilaktik olaraq nə eləmək olar? Yağ vaxtı-vaxtında dəyişmək. Belə deyək də biz vaxtından belə ki qoyulubsa məsələn belə deyək də bir 7000 kilometr dəyişmək lazımdır 6000 kilometrdə belə deyək. Yağ özü yurda mühərriyin içini, keyfiyyətli yağ. Bəli, o da hər yağda yoxdur da belə deyək də. Söhbət Avropa yağına gedir. Avropa yağlarının çoxsunda var. Və ya yəni Total Quartz da dedim yəni var. Yəni tərkibində Monchdur. Yoğuculuq qabiliyyəti var yağın. Yəni o Avropa yağlarında da var. Yəni ki amma belə deyək də obrusu yağlarda yoxdur da yəni. Nahan çəkmir, amma obrusu yağlarda bir o qədər Avropa yağında olan yoğuculuq qabiliyyəti yəni olan şey yoxdur. Yəni pisatqalar yox. Amma qatqılardan da istifadə etmək olar. Qatqılardan təbii ki qatqılar hələ qatqılar istifadə olunmalıdır. Hər mühərişin yağı dəyişiləndə qatqıyla, yəni mühərik yoxsa daha yaxşı olar. Daha da mühərişin ömrü uzanır. Oradan divarlarında onun naqar olmur. Yəni o naqarı yuyub təmizləyir. Bəs sürücü özü necə bilə bilər ki, mühərikin içi təmizdir yoxsa yox? Onu bizdə gələr yaxınlaşar, endoskop edərik, özü kameradan görək ki, mühərikin içi hansı vəziyyətdədir. Mühərikin içində o qurumların olması, naqarın olması, o hansı fəsadlara yol açır? Onun fəsadları çoxdur, həmin naqar daşdaşır. Daşdaşır, gedir oturur, vala, qalacaq, obrusuna, obrusuna, yəni ki, onunla da beləncə cızıq düşdü, sıradan çıxır da. Yəni ona görə mühərik... Nasosun ağzını tutur. İçində... Nasos yağı ötürməyəndə mühərik sıradan çıxır. Yenə deyirəm, o naqar orada elə bir, onu qaşıyırsan da qopmur. Yəni elə bir, yəni elə bir şey necə deyim sənə, üzü yumuşaq olur, alt tərəfi, alt hissəsi isə amma o dərində möhkəm olur. Yəni o həmin o möhkəm bir dəfə qopur, iki dəfə qopur. Bu artıq necə deyərlər o yuva bağlamış qurumlardan söhbət gedir. Bəli, onun özünü keyfiyyətli yağ dəyişməklə tez-tez məsələn 3000-dən 5000-dən profilaktik. Bəli, o özü də yəni yura bağlar onu. Bəli, həm yağ. O bərk möhkəm hissəni qoparır bəli, yerindən bəli, təmizləyir. Bəli, yu yəni yağlarda var ki. O hissələr hara gedir? Onlar yağ özünə çəkir onları.
Yağ onun özündə əridir necə deyirlər. Amma məsələn belə deyək də, yağı dəyişirlər, yağ 4000 sürürlər, 5000 sürürlər, yağ qaralmış, sapsarı deyirlər, amma nə gözəl yağdır. Yağ 1000 kilometrdə yaxşı yağ, keyfiyyətli yağ, 700-800-1000 kilometrdə qapqara olmalıdır. Yəni o qaralma nə deməkdir? O deməkdir yağ keyfiyyətlidir. O deməkdir ki, yağın tərkibində moşnu var. Yəni bütün detallardan çirki çəkir özünə yağ. Söhbət elə. Amma çox adam deyir ki, bu keyfiyyətsiz yağdır, bu 1000 kilometrə qaraldı, sıradan çıxdı. Yox, sıradan çıxmayıb. Qaralmağı yəni sadəcə mühərrik içində yağ öz işin görür. Ətrafdakı bəli, deyərlər o bəli, sirki, yağ, sirkabı yığır bəli, öz işin görür. Amma çox adam deyir ki, belə deyək, yəni başa çıxmayan anlayış olan adamlar deyir ki, hə yağ 1000 kilometrə qaraldı, mən buna bir belə pul vermişdim. Bir belə pul vermişdim, həmin yağ orada öz işin görür, yəni detallı yuyur. Yəni odur. Keyfiyyət odur. Eyni məsələ sürətlər qutusu yağlarında yox, olur, yoxsa o gedir, 20-30 mindən sonra oca qaralma gedir. Tez qaralırsa, deməli, problem yağda olur. Bəli. Məntiqlə. Aha, və sonuncu sualı səsləndirin, vaxtımız azdır. Deyir, 2012-ci ilin sanatası 187 min kilometr gedib, sürətlər qutusunun yağının vaxtıdır. Hansı yağ məsləhətdir? 2012-ci il. Bəli, 2012-ci il. SP3-dən. SP3. 2012, SP4-dür. SP4-dür, onlarda 8 litrdə yağ tutumur. 8 litrdə yağ tutumur. Dəyişə bilər və yazmışdı ki, əslində... Mən elə bildim, o el arasında kartlı sanat edir. Bəli, bəli. 2012-ci SP4-də onlarda. Yazmışdı, harada dəyişə bilərəm. Mən isə bildirim dinləyicilərə ki, kim maraqlanır Rəşad Ustayla, buyurub bizə yaza bilər. Biz onun əlaqə nömrəsini sizə verərik. O, sizin özünüzə əlaqə saxlayarlar və yaxınlaşa bilərlər sizin, necə deyərlər, işlədiyiniz yerə, iş yerinizə. Çox adam gəlir bir dənə bir şey vurgulayır. Mikroqo yağına gələndə, yəni ötürücü qutusun yağını dəyişməyə gələndə elə bilər 10-15 dəqiqə gəlişdir. Çünki onu biz elə bilir, onu aparat dəyişir. O da çəkməyəndə 1 saat vaxt çəkir. 1 saat, 1 saat, 20 dəqiqə. Yəni müştəri gəlir deyir ki, mən elə bilim 15 dəqiqə. 15 dəqiqə mühərrik yağı deyirəm, mən bunu 20-25. Mühərrik yağını 15 dəqiqə dəyişmək olmur. Düzdür. Söhbət odur. Bax belə dostlar, Rəşad usta sizə də təşəkkür edirəm gəldiyiniz üçün. İnşallah növbəti efirlərdə artıq necə deyərlər növbəti ildə yenidən eşitlərik. İnşallah.